yerim yakında 2 dakikada bir sağırırsan. Ne var ne? Sonra kan necesiz? Sağ olun, siz necesiz? Sağ ol, sağ olun, sağ olun. Eşdirəm. Mama oğlu. Ne? Gaga, Ayga. Ben bu uşağa sünnet edirəm. Allah başına necesiz. Evet, sağ ol, sağ ol. Biz istedik ona bir çirve tapa. Ha? Sonra ilə oturduk fikirləşdik ki, kim ola bilər, kim ola bilər? Ağırda qərara gəlir ki, bir dənə hörmətli oğlan varsa, o da bizim məhəbbətdir. Həbə nədən olmalıdır? Sizin başqa variantınız var? Yoxdur, yoxdur. Məhəbbət... Məhəbbət dedinsə ona görə də... Hə. Hə. Malı soralaram. Hə. Bəcə toyda verəsən. Ya, ya, ala 1000 manat məhəbbət əmrisindən, məhəbbət kirvəsindən uşağa bir dənə şirin edik. Sağ ol, sağ ol. Evet, tamam. Sən Abbas. Mən... Abbas. Mənim də uşağım olasıdır inşallah. Mən də ona sünnət verəcəm. Elə mən də dedi fikirləşirəm ki, bəlkə elə mən də səni uşağın kirvəzi təyin edirəm. Elə bir əvəz-əvəz olsun da. Əvəz-əvəz. Yox, sən belə də, sən axtar elə, bəlkə, baxma da mən sənə elə də yaxın qoğum da öləm, bəlkə yaxın qoğum tapdır o kirvə olsun. Ən hörmətli adamlardan biri sənsən, ona görə də elə səni tez təyin edəcəm. Əmən aldım kirvə, sənsən, nə olar, nə olar, tam mənəmsə, mənə bir kirvə kimi şirinlik verməliyəm, yox? Ən eyni sən, elə şirinlik. Buyur, buyur. Çox sağ ol, çox sağ ol. Apa! Qarışıqdan da bu nədir? 200 manat nədir verirsən mənə? Hacı, hə. Mən sən uşağına 1000 manat verdim, eşidir, 200 manat nədir verirsən mənə? Hə, qapa! Ayqa, mamoğlu! Hə. Sən bir kirvə kimi sənin imkanı 1000 manata çatır, 1000 manat versən, mənim də imkanım 200-ə çatır, 200 manat verə. Sən pula görə məni kirvə çəkirsən, qaqa. Hə, ayqa, hay mamoğlu! Hay, dünya, buna bax, buna bax, hə. Ə, məhəbbətin gününə bal, hə? Ə, məhəbbət 1000 manat ver... Ala, bilsə nə var? Ala, 200 manatı. Məhəbbət ətqaz edir kirvəlikdən. Lazım deyil, mənim 1000 manatımı qaydar. Ə, belə oldu. Ə, elə oldu. Ə, yaxşı, nə olar? Ay, dünya, buna bax, hə? İnteresli dünyadır, hə? Başqadır dünyadır. Əb yox, əb yox. Elə yaxşı, mən səni kirvə seçmərəm. Ə, qaytar mən 1000 manatımı. Adamı hörmətdən sana... Sana, üzü istəyirəm, üzü istəyirəm. Mən hər yerdə qışqıran oğlanda öləm, amma məni vadar eləyir. Söz, davay, şey eləm. Nəsə yiyirsən, yiyirəm. Bir dəqiqə dəyənə kişi. Mən sənə 1000 manat verdim, sən niyə mənə 1000 dollar qaytardın? 1000 verimsən, 1000 də qaytardım da, qaqa, nə istəsən sən? Sədə ki, burdan bura mənə 220 manat attın, ha. Əbə, qaqa, yox, xeyir işdə, xeyir işdə ziyan eləməlisən, nə, qaqa? Nə olar, indi mən bilirəm.